Bismillahirrahmanirrahim ve bihi nestaîn Rabbi yessir ve lâ tuessir sehil aleyna ya Rabbel alemin. Salam aziz ve hürmetli Zuhur TV kanalının tamaşaçıları. Sizleri Ramazan ayının hökümləri silsiləvi verilişində yenidən xoş gördük. Eğer hatırlırsınızsa, keçən mövzumuzda orucun növləri haqqında ve kimə oruc vacib deyil, kimlərə oruc vacib deyil o mövzu haqqında danışdıq. Bugünkü mövzumuzda siz dəyərli tamaşaçılarımıza qəza və kəffarə orucunun haqqında danışacaq. Yəni hansı yerlərdə mükəlləfə oruc tutana həmin günün qəzası, orucunun qəzası kimlərəsə həm qəza, həm kəffarə vacibdir. Hansı yerlərdə həmin hökmlər haqqında danışacaq. İlk öncə qəza orucunun hökmləri haqqında. Əgər bir nəfər xəstəlik yüzündən Ramazan ayında oruc ola bilməmişsə və onun xəstəliyi növbəti Ramazan ilinədək, yəni bir il ərzində bu sağlam vəziyyətdə olmadığından onun qəzasını tuta bilmədiyi halda həmin şəxsə qəza vacib deyil. Yəni İl ərzi tutma imkanı olmadığı halda, yəni xəstəlikdən sağalmadığı halda növbəti Ramazan gəlib yetişdikdə həmin ilin qəzası həmin şəxsə vacib deyil. Amma bir nəfər Ramazan el-Mübarəkdə müalicə etdirdiyindən ya xəstə müəyyən bir səbəbdən tuta bilmədiyi orucu Ramazan el-Mübarəkdən sonra sağalıb, amma səfərdə olduğuna görə tuta bilmədiyi halda həmin şəxsə qəza vacibdir. Düzdür, elə bir münasib vaxt olmayıb vətəndə olduqda və yaxud 10 gün bir yerdə qalacağı yerdə orucunu tuta bilə. Sağalmış, amma tuta bilməməsi bunun səfərdə olması səbəbiylə olduğu halda həmin şəxsə Ramazan ayının hətta növbəti Ramazana qədər tuta bilmədiyi halda belə onun boynundan qəzası götürülmür. Günə-gün qəzasını tutmalı və üstəlik hər bir günü üçün bir müddü təam, təqribən 750 qramdan ibarət arpa, buğda, xurma, düyü, bu kimi bunların ya özlərini və ya bunların 750 qramın məbləği ilə pul yoxsula, fəqirə, miskinə verməli. Əgər bir nəfər Ramazan ayının orucunu bir neçə il gecikdirmişsə, gərək qəzasını edə və hər bir günüsü üçün bir müddü taam da deyildiyi kimi şəkildə yoxsula fəqirə versin. Məsələn, 2 il bundan öncə tutmamış, bu il məsələn Ramazan el-Mübarəki tutmuş və o keçən ildəki qəzasını tuta bilməmişsə, elə günə-gün qəzası yerində və günə-gün qəzadan əlavə olaraq bir müddü təam da 750 qram çəkisində arpa, buğda və bu kimi şeylərdən yoxsula fəqirə verməli. Və qəza hökmləri məsələsində ata dünyasını dəyişdikdən sonra böyük oğla atanın namazının və orucunun qəzası vacibdir. Yəni, insanın, mükəlləfin özünün qəza etdiyi orucda onun üçün qəza orucu hesablanır. Əgər ata tutmadığı halda və yaxud tutub ömrünün axır çağlarında, məsələn, müəyyən səbəblərdən istirdi qəzasını edə, tam ömrü vəfa qılmadı ki, qəzalarını yetirə, həmin şəkildə böyük oğla vacibdir ki, atanın qəza orucunu və namazlarını yerinə yetirsin. Bu dediyimiz yerlərdə insanın boynuna təkcə günə-gün qəza vacib idi. Amma İslamda, fiqhdə, şəriətdə elə yerlər, elə hökmlər var ki, mükəlləf oruc olan şəxs
onu icra etməklə, həyata keçirməklə həmi qəza, qəzala yanaşı həmin şəxsə kəffara da gələr. Əgər xatırlayırsınızsa, keçən mövzularımızda biz orucu pozan səbəblər haqqında danışmışdıq. 9 şey söylədi ki, orucu pozur, orucu batıl edir. Əgər bir nəfər Ramazan el-Mübarəkdə qəsdən mayi bir şeylə qilizma etmiş olsa, imalə etmiş olsa və yaxud və ya Peyğəmbər Allaha, Peyğəmbərə və onun canişinlərinə yalan nisbəti vermiş olduğu halda həmin şəxsə qəza və kəffarə vacibdir. Yəni, bilir Ramazan el-Mübarəkdə Allah və Peyğəmbər və onun canişinlərinə yalan nisbəti vermək orucu pozur, bilə-bilə bu nisbəti verdiyi halda həmin şəxsə günə-gün qəzala yanaşı, kəffarə də vacibdir. Əlbət ki, kəffarə də bəzən elə hökmlərdə qeyd edəcək ki, tək kəffarə vacib olar, bəzi haldasa cəm kəffarə vacib olar. Kəffarəyə gəldikdə ya qul azad etməli, yəni bu hadisə ki, baş verdikdə orucluq halında, oruc olarkən Allah, Peyğəmbər və onun canişinlərinə qəsdən yalan nisbəti verdiyi halda qəza və kəffarə gəlir. Yəni, burada ya qul azad etməli, indi qul olmadığından, ya 60 fəqiri doyurmalı və ya 60 gün oruc olmalı. Hədislərdə ki, şəhreyni mütətabiin 2 ay ardıcıl olaraq gəlmiş deyə 31 gün ara vermədən oruc olmalıdır. Yəni, 30 gün bir ay, ikinci aydan da bir gün tutmaqla mütətabiin, yəni o ayla bu ayı birləşdirmiş bir-birinə hökmünü aid olduğuna görə, hökmü aid olduğuna görə həmin şəxsin elə 60 gün, demək 31 gün ardıcılı olaraq tutmalı, yerdə qalan 29 gün isə ayrı-ayrı günlərdə, başqa-başqa vaxtlarda tutma imkanı var. Əgər bu 31 gün içərisində səfərə getdikdə və yaxud da bir gün tuta bilmədikdə üzürlü səbəbdən sağaldıqda və yaxud səfərdən qayıtdıqda o günün ardını davam etməməli, yenidən başlamalı. Məsələn, bir nəfər 29 gün tutmuş, 30-cu gün üzürlü səbəbdən tuta bilməmiş və ya səfərə çıxmışsa, qayıtdıqda 30-cu gündən başlamamalı, elə birinci gündən, ilk gündən başlamalı. O səbəblərdən biri də Ramazan ayında əgər mükəlləf, bilə ki, başı suya batırmaq orucu pozan səbəblərdən biridir, bilərəkdən qəsdən başını suya batırmış olduğu halda həmin şəxsə qəza və kəffara gələr. Əgər bir nəfər ixtiyarsız olaraq suya düşdükdə başı suya batarsa və yaxud onu zorla, təziqlə, məcbur edərək başını, məcburi şəkildə başını suya batırsalar, həmin şəxsə nə qəza, nə kəffara gələr. Bu dediyimiz hökm yalnız və yalnız ixtiyarı halda və məsələsini bilərəkdən, qəsdən başını suya batırdığı halda qəza və kəffara gələr. O yerlərdən biri də bir nəfər ki, vaxtı özü təyin edə bilər. Məsələn, bilə bilər ki, iftar vaxtıdır ya yox. Vaxtı təyin edə bildiyi halda bir nəfərdən məğribin olub, məğrib azanının olub-olmamasını soruşur. Həmin şəxsdə adil olmadığını bildiyi halda, yəni soruşan kəs, soruşduğu şəxsin adil olmadığını bilir və o söylür ki, məğrib azanı olub, iftarını açdıqdan sonra məlum ola ki, azan vaxtı yetişməmiş. Həmin şəxsə həm qəza, həm kəffarə. Qəza və kəffarənin gəlməsi o nöqteyi nəzərdəndir ki, həmi özü təyin edə bilərdi vaxtı və eyni zamanda həmin şəxsin adil olmadığını, yəni ədalətli, düz danışan olmadığını bildiyi halda həmin şəxsin sözünə inanaraq orucunu açmış və orucu açdıqdan da sonra məlum olub ki, iftar vaxtı deyilmiş, amma bu iftarını açmış. Qəza və kəffara həmin şəxsə gələr. Bəzi yerlərdə isə oruc olana cəm
kəffarə. Yəni elə yer var ki, orada tək kəffarə gələr, elə yer var ki, cəm kəffarə gələr. Cəm kəffarə gələn yerlərdən əgər oruc olan şəxs orucunu haram bir şeylə açmış olan surətdə gərək cəm kəffarə versin. Məsələn, nəuzu billah, nəstəciri billah, oruc olan şəxs iftar vaxtı məsələn şərabla, ya haram bir tikə ilə, qidə ilə orucunu açmış ola bilir, haram mayidir, haram qidadır və eyni zamanda oruc olduğunu da, oruc halında bunu etməməsini bildiyi bir halda bu işi gördüyü zaman həmin şəxsə qəza və cəm kəffarə gələr. Yəni, həm qulu azad etməli, əlbət ki, indi qul olmadığından o hökum götürülür mükəlləfin boynundan, həmi 60 fəqiri doyurmalı və eyni zamanda 60 gün oruc olmaq öncə qeyd etdik. 31 gününü mütəmadi olaraq, ara vermədən, fasiləsiz olaraq tutmalı, yerdə qalan 29 günü isə ara verərək eləyə bilər, tutsun. Və cəm kəffarə gələn yerlərdən əgər bir nəfər mübarək Ramazan ayında Allah, Peyğəmbər və onun canişinlərinə yalan nisbəti verə, bu surətdə həm qəza gələr, həm də həmin şəxsə cəm kəffara gələr. Və eyni zamanda mübarək Ramazan ayında oruc halında əgər bir nəfər cima edə, yəni cinsi əlaqədə olsa, həmin şəxsə qəzala yanaşı cəm kəffara gələr. Və eyni zamanda gəyirərkən və yaxud səbir götürərkən, asqırarkən ağız boşluğuna gələn bir şeyi xaric etməsi, qırağa çıxarması, çölə atması mümkün olan bir halda həmin şəxs onu qəsdən udarsa, qəsdən udduğu bir halda həmin şəxsə qəzala yanaşı cəm kəffarə gələr. O yerlər ki, təkcə qəza gələr. Yəni, həmin mükəlləf bu işləri görməsi ilə həmin şəxsə kəffarə gəlməz. O yerlərdən birincisi, əgər bir nəfər Ramazan ayının axşamı ğüsl alacağını bildiyi halda, yəni boynunda ğüslü olan halda yatır və bilir ki, oyanacaq. Oyandıqda hələ imsaka, sübh azanına vaxtın çox qaldığını görərək yenidən yatır, ikinci dəfə yatır və oyandıqda üçüncü dəfə oyanır, hələ vaxtın qaldığını görərək yenidən yatır və ayılarkən artıq sübh azanının keçdiyini, olduğunu bildiyi halda həmin şəxsə günəgün qəza gələr. Yəni, bu şəxs artıq orada məsuliyyətsizlik etmiş, yəni iki dəfə yuxuya gedib və üçüncü dəfə ayılıb yuxuya getdiyi zaman artıq oyanarkən sübh azanının keçdiyini görmüş, həmin şəxsə qəza gələr, kəffarə gəlməz. Və Ramazan el-Mübarəkin orucu pozan səbəblərdə danışdıqda xatırlırsınızsa, dedik xəstəlik yüzündən ixtiyarsız halda əgər insan qaytararsa, qusarsa, həmin şəxsin orucu vacib deyil. Amma qəsdən özü-özünü oruc halında qusmağa, qaytarmağa vadar etmiş olan təqdirdə həmin şəxsin orucu batildir və həmin şəxsə günəgün qəza gələr. Və əziz dinləyicilərimiz, təkcə qəza insana, mükəlləfə vacib olan yerlərdən biri, əgər bir nəfər Ramazan el-Mübarəkdə cənabət xüsli olduğunu bilir və xüsli almasını unudur. Bir neçə gündən sonra yadına düşür ki, bu bir neçə gün öncə, məsələn, iki gün bundan öncə xüsli almalıydı, amma xüsli almadan bu günləri oruc olmuş. Həmin şəxs Ramazan el-Mübarəkdən sonra günəgün ğüsül almadan, ğüsül etmədən tutduğu orucların qəzasını tutmalı. Və eyni zamanda əgər bir nəfər bir neçə gün keçdiyini bildikdə, amma neçə gün keçdiyini bilmədikdə, açıq, məsələn, 3 və 5 gün olduğunda şəkdə olan surətdə 3 yəqindir,
5 isə şərtdir. Orada 3 günü qəza etmək kifayətdir. Yəni həmin şəxsə 3 günü qəza etmək vacibdir. Amma ehtiyatən 5 günü tutmaqda 5 gün oruc olması, orucun qəzası ona vacib deyil. Və qəza vacib olan yerlərdən biri əgər bir nəfər görməkdən məhrumdursa, kordursa, bir nəfərdən iftar vaxtını, yəni məğrib azanının vaxtını soruşa, iftar etdikdən sonra məlum ola ki, bu məğrib azanından öncə iftar etmiş. Həmin şəxsə günəgün qəza gələr, kəffarə gəlməz. Və eyni zamanda təkcə qəzası vacib olan yerlərdən biri, əgər bir nəfər diyə süb olmayıb, İnsan mükəlləf onun deməsi ilə orucu batil edən işlərdən birini görə və sonra məlum ola ki, süb olunmuş, o buna düz söyləməmiş. Bu halda da həmin şəxsə günəgün qəza gələr. Və o yerlərdən biri də əgər bir nəfər Ramazan ayında sübhün olub olmamasını axtarış eləmədən orucu pozan işlərdən görmüş olduğu halda və sonradan məlum ola ki, sübh imiş, amma bu axtarış aparmayıb, axtarış aparsaydı bilə bilərmiş, səhlənkarlıq etmiş, həmin şəxsə həmin günün qəzası vacibdir. Ramazan el-mübarəkdən sonra həmin günün qəzasını tutmalı. Çünki burada insan eləyə bilərdi, araşdırsın və bilsin ki, vaxt olub olmayıb, səhlənkarlıq etmiş və həmin şəxsə günəgün qəza gələr. Və orucun qəzası vacib olan yerlərdən biri, əgər orucluq halında bir nəfər sərinləmək üçün ağzını yaxalaya. Ramazan el-mübarəkdə bildiyimiz kimi, ağza yığılan suyu udmaq orucu batil eləmir. Yalnız və yalnız sinə və burundan gələn suyu, bəlğəmi ağız boşluğuna düşdükdə əgər ixtiyarsız udarsa, həmin halda orucu batil olmaz və qəzası da olmaz. Əgər ağız boşluğuna gələ, onu qırağa çıxarmaq, tullamaq, atmaq mümkün olan bir surətdə əgər udmuş olsa, həmin surətdə həmin şəxsin orucu batil olar. Amma adi halda oruc olan şəxs eləyə bilər gün ərzi ağzını suyla yaxalasın. Amma suyla yaxaladıqda əmin olmalı ki, su boğazdan keçməməli. Öncədən əgər bir nəfər ağzını yaxaladıqda suyun boğazından keçəcəyini bildiyi halda həmin şəxs ağzını yaxalaya bilməz. Amma əmin idi keçməyəcək, yaxalayarkən su boğazdan keçdiyi halda İnsanın o əminliyinə görə həmin şəxsin orucu batil olmaz. Əgər bir nəfər ağzını su ilə yaxalayarkən ixtiyarsız olaraq, yəni sərnəmək üçün edirdisə bunu və ixtiyarsız olaraq və eyni zamanda oruc olduğunu unudaraq udarsa, həmin şəxsə günəgün qəza gələr. Ağzını yaxalayır və yaxaladığı zaman oruc olduğunu unudur, amma suyu udmasını bilir. Bu halda təbii ki, həmin şəxsə günəgün qəza gələr. Bu söylədiyimiz yerlər orucun təkcə qəzası vacib olan xülasə yerlərindən idi. Əlbət ki, başqa yerlər də var ki, həmin yerlərdə də orucu qəza etmək lazımdır. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuh.